Gəncə batalyonunun kəşfiyyat bölüyünün komandiri Mahir Hüseynov ermənilərin Araba batalyonu ilə döyüşü barədə dedikləri: Allahın o gün bizə olan mərhəməti, erməniyə olan qəzəbi idi bu hadisə. Mən daha çox düşünürəm ki, o batalyonun Xocalıda törətdiyi qırğınların cəzası idi. Hər nə idisə müəmmalı olaraq qalacaq. Çünki biz 30-40 nəfərlə 124 vəhşini qanına qəltan etdik. Gəncə batalyonunun fəal döyüşçülərindən Razim Dəmirovun ermənilərin Araba batalyonu ilə döyüşü barədə xatirələrindən: Döyüşdən sonra Araba batalyonu haqqında məlumat öyrəndik. Bu batalyon erməni muzdularından yığılmışdı. Onlar bura qisas almağa gəlmişdilər. Hətta öyrəndik ki, döyüşdən qabaq özlərinə söz veriblər ki, öz aralarından kim qaçsa onu öldürsünlər. Döyüş başlanan vaxt biz üzüm bağının aşağı hissəsində mövqey tutmuşduq. Onların mövqeyi də qarajların üstündəki təpəlik idi. Səhərə yaxın saat 5-ə işləmiş atışma başladı. Komandirimiz Mehman Ələkbərov və kəşfiyyat komandiri olan Mahir Hüseynov həmin gün kəşfiyyatdan qayıdıb qarajların yanında söhbət edirdilər. Daha sonra qarajdan çıxmaq istədilər, lakin alınmadı. Üstlərinə yağış kimi mərmi yağırdı. Mehman Ələkbərov bizə tapşırdı ki, qumbaratan mərmisindən çox götürün, lazım olacaq. Onun dediyi kimi də etdik. Bundan sonra Mehman Ələkbərov qətiyyətli şəkildə bizə tapşırdı ki, arxa hissədə əsas qüvvədən əlavə 40 nəfər əskər saxlayın. Ermənilər əvvəlcə öndəki postlarımız istiqamətində hücum etmişdilər. Komandirimizin bu qərarı bizi çaşbaş salmışdı. Öz-özümə deyirdim ki, axı nəyə görə ermənilər bizə ön hissədən hücum etdiyi zaman, biz nəyə görə arxa hissədə 40 nəfər saxlayırıq? Onsuz canlı qüvvəmiz çox deyil. Buna baxmayaraq komandirin verdiyi əmri şərtsiz icra etdik. Komandirimiz Mehman isə Qaz 66 markalı maşının arxasında pulemyot yerləşdirib, özü ermənilərlə atışmaq istəyirdi. Özü də yaxşı maşın sürə bilmirdi. Buna baxmayaraq maşını arxa-arxaya verərək, erməniləri tərəf gedib, onları güllə atəşinə tutmağa başladı. Ermənilərin qırıldığı su arxının sağ tərəfində evə bənzər bir tikili vardı. Komandir əmir verdi ki, həmin evi vurun. Mahir Hüseynov da evin damını qumbaratanla vurdu. Evin damı çöktü. İçərisindən bir neçə düşmən döyüşçüsü çıxıb qaçdı. Daha sonra Mehman Ələkbərov da pulemyotla imkan vermədi ki, ermənilər başlarını qaldırsınlar. Onları üzümlüyə çəkdikdən sonra 20-yə yaxın əskərlə düşdük kanalın içərisinə və qaça-qaça irərlədik. Komandir 3 nəfəri, məqsədi, Elmanı və məni narlığı yoxlamağa göndərdi. Kanaldan çıxanda gördüm ki, ermənilər narlığın içərisində durublar. Orada 5-6 nəfər idilər. Yüzdən çoxu isə üzümlüyün yanındakı dərin arxın içərisində gizlənmişdi. Mənimlə gedən Elmanla məqsəd erməni dilini gözəl bilirdilər. Ermənilər bizim qarşıdakı əsas postumuzla üzbəüz atışırdılar. Elmana dedim ki, narlıqda ermənilər var. Mehman Ələkbərova əl elədik. Atəş açmağa başladıq. Oradakıları yerindəcə öldürdük. Onlar nə baş verdiyini anlamamışdılar. Sayca bizdən qat-qat çox olduqları üçün ağıllarına gəlməzdi ki, biz hücum edib onları mühasirəyə alarıq. Ermənilər bizim postla üzbəüz atışır, biz isə 30-a yaxın əskərlə onların yan və arxa hissəsinə keçmişdik. Onları atışa-atışa mühasirəyə alırdıq. Birinci narlıqda olanları öldürdük. Arxın içərisindəkilər isə vuruşurdular. Təxminən 2-3 saat döyüş oldu. Hərdən atışmanı saxlayıb qışqırırdıq ki, təslim olun. Təslim olmadılar. Aralarında təslim olmaq istəyənlər olsa da, onları da özləri öldürürdü. Gözümün qabağında qumbaranı çəkib, ortalarına qoyub özlərini partladanlar da oldu. Bir nəfər belə sağ qalmadı, hamısını öldürdük. Oradan kiminsə sağ çıxması mümkün deyildi. Biz 124 düşmən meydi saydıq.